indi intihar kimi yan boğazda kendir tek zəncər çək. Aramızdaki bağlar en titrək, en kövrək düğünlərdir. Mən indi dert kimi yan bu günlərdə şeytanla bağlanmış şəhk kimi yan sevgilərdə. Sevgini pisləmə sarışın, ruhum tanrıya qalıxıb, bədənim sistemə qarşı. Məndən istəmə barışın, deyilib dəlixanada. Beynimi yuya bilmədilər, meydim ölüxanada. Hisslərdə ölüb o vaxtdan, məncə tanımalı morgu. Bizə tün çay gətir, iki dilim alıb alıb piroqu. Oturaq izləməyə, yandır bizi kömür oduna. Sigareti bir-birinə çalayan dodaq dönür oduna. Mənsiz neçə yatağın soyuq qalıb dəqiqləşdir. Sevgim canavar kimi əhilləşmir. Bir də ki olub olanlar olmayanlar ərdən olub. Qabıqdan çıxan bədənlər indi dərdən olub. Oxu mənə ölüm marşı, dünyaya dönüm qarşı.